biz səbəb nəticə qanunu içindən, o qəza o qədər içindən hara geçsək elə çıxa bilməcək. Lə yumkinul firar ən hökumətikə. Qaça bilməliyik sən hakimiyyətindən, ya Rəbbəl aləmin. Hara qaçsaq, səbəb nəticə qanunu içindəyik. Hara qaçsaq, qəza o qədər içindəyik. Hara qaçsaq, üzümüz sənə tərəfdir. Hara? Əl-Əsəlam dayanmışdı bir binanın, bir divarın altında. Divar uçurdu. Çəkildi Əl-Əsəlam oradan, az qalmış, uçun çəkildi. Biri sual verdi, ya Əmir Əl-Müminə, təfir qaçırsan qəza o qədərdən, qədərdən qaçırsan. Əl-Əsəlam cavab verdi, dedi, əfirru min qəza illah ilə qədər illah. O bir qəza o qədərdən başqa bir qədərə qaçıram. Bir qədərdən başqa bir qədərə qaçıram. Orada qalsam, düşər başıma, o da bir qədər. Seçdim özüm, dayandım, düşdü, o da bir qədər. Bir seçim elədim, durdum, keçdim o tərəfi, o da bir qədər. İkisi də qədərdir. Mən bir qədərdən bir qədərə qaçdım. Peyğəmbərə gəldilər, sual verdilər. Baxın, bunları deyirəm siz. Peyğəmbərə sual verdilər. Filan dərman var, ha? Adını da dedilər, bəli. İlahi qədərin qabağını alar. Qədərin qabağını alır. Peyğəmbər dedi ki, innəha min qədəri. O da Allahın qədəri dedilər. Girmişik o qəzavı qədər, heç sən çıxa bilmərik. Amma ixtiyarımız, seçimimiz öz yerində. Qədərin içində sənə seçimin də var. Biz səbəb nəticə qanunu içindən, o qəza o qədərin içindən hara geçsək elə çıxa bilməyəcək. Dua deyim də sizə, Lə yumkinul firar ən hökumətikə. Qaça bilməliyik sənin hakimiyyətindən, ya Rəbbəl aləmin. Hara qaçsaq, səbəb nəticə qanunu içindəyik. Hara qaçsaq, qəza o qədərin içindəyik. Hara qaçsaq, üzümüz sənə tərəfdir. Hara? Neynəsən, hara? Peyğəmbərin səhabələrindən biri dedi, bir yer idi, bir şəhər idi, o şəhərə girmək lazım idi, orada xəstəlik var idi, o daxil olmadı, irad tutdular ona, qaçırsan qədərdən, cavab bir sənə verdi, dedi, əfirru min qədərillah, bi qədərillah, ilə qədərillah, qədərdən qədərlə qədərə tərəf qaçıram. Maraqlı bir sözdür, qədərdən qədərlə qədərə tərəf qaçıram. Hara qaçırsan, odur. Elə bir dənə sal, bir şəhər veriblər sən, deyilə bu şəhərdən kənara çıxma, böyük şəhərdir ya, hər şeyi qurub quraşdırıblar sənin üçün. Yaşamağın üçün o şəhərdə nə istəsən var. Şəhərin, lap o başına da geçsin şəhərdir. Qaldığın yerdə qalsın da şəhərdir, bu başa da geçsin şəhərdir. Hara geçsin şəhərdir. Hara geçsin qədərdir. Hara geçsin qəzadır. Din nə deyir? Deyir, səbəblər yalnız maddi deyil, mənəvi səbəblər də var. Bəzi vaxtlar bütün maddi səbəblər yığışır bir yerə, Allah əlin qoymur. Mənəvi səbəblər gəlir, o bütün maddi səbəblərini inir, dağıdır. Əl-Əsəlamın belə bir sözü var, ha? Deyir, Allahımı planlarımın dağılmasında tapdım. Əl-Əsəlam zaten Allahı tapa, bir tanımağın yolu da budur. Hər şeyi qurursuz, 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 qurursuz. Dağıldı. Mənəvi səbəblər də var. Ona görə bizə deyiblər, bu maddi səbəblərin dalıcan qaçdığınız kimi mənəviyyatınızı qoruyun. O, oxuyan tələbələr, idmanla məşğul olan cavanlar, gücünüz, elmimiz, hamısı öz yerində, amma mənəvi səbəblər, mənəviyyat. O yoxdursa alınmayacaq. Bəzi vaxtlar mənəvi səbəblər gəlir, maddi səbəblər çökürdür. Necə ki, bu dünyada da belədir, maddi və fiziki səbəblər, məsələn, gəlir, obüsü səbəbini inir, vurur, aşırdır. Odun işi nədir? Yandırmaq. Bu bir səbəbdir. Nəticəsi nədir? Yanmaq. Su tökürsən üstünə, başqa bir maddi səbəb. Niyə nədir? Odu yandırmır. Odu yandırmır. Bəzi vaxtlar su tökmür Allah. Mənəvi səbəblərinə elə bir iş görür ki, odu yandırmır. Kuni, bərdən və səlama, İbrahim üçün, ələ İbrahim. Yandırma İbrahimi. Mənəvi səbəb gəldi, maddi səbəbi nə ixtiyarı var mənəvi səbəbin qabağında belə qaldırsın başını, mənəm, mənəm desin. Maddi səbəblər mənəvi səbəblərin kölgəsi altındadır. Bəzi vaxtlar ona görə nə qurursan, nə quraşdırırsan, o mənəvi səbəbləri unutma. Allah əl qoymazsa, heç nə.